3 sot torpaq sahəsində o ki zəng vurub, geniş kvadrat şəxsi ev axtarırdınız. Bəli, torpaq sahəsinin tikintisi ilə demək olar ki, dolduran bir ev. Geniş kvadrata malikdir. Həyətyanı sahəsinə rahat şəkildə 4-5 avtomobil daxil ola bilir. Oturuşmuş ev, illərin evi, elektronika xaric digər əşyalar evdə qalacaq. Zirzəmisi var ki, bütün otaqların altına keçid etmək olur. Dayı vaxt idi ki, olmasın deyə oranı çəkib göstərmirəm. Hazır gir yaşa evdir. Bir tək dediyim kimi elektronika götürüləcək. Evin yanına, arxasına, hər bir tərəfinə keçmək olur. Yerləşmə yeri ən gözəl, ideal ərazilərdən biri olan Abşeron rayonu Masazır qəsəbəsi Cantəpə ərazisində yerləşir. Qapısınacan asfalt, gördüyünüz möhtəşəm gözəl evimizin keçəcəm iç sahəsinin təqdimatına. Həyətyanı sahəsinə də heç bir qonşu pəncərəsi baxmır. Yerdən kifayət qədər kürsülüdür və zirzəmisi də demək olar ki, 6 hissəyədir. Daxil olan evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən, baxın, belə bir gözəl, geniş dəhliz bizi qarşılayır. Kvadrat sahəsi çox genişdir. Döşəmə taxta poldur, 4 dövrəmə qoşa daşdan inşa olunub, fundament kəmər, hər birisi qaydasında. Qonaq otağındayam. Qonaq otağının genişliyini stolundan, divanından, hər bir şəraitdən bəllidir ki, kvadrat sahəsi çox genişdir. 2 pəncərəsi var ki, öz həyətyanı sahəsinə baxır. Və keçək yataq otaqlarını göstərim sizə. Bu hissədə yerləşir yataq otağından birincisi. Bir daha təkrar edirəm, elektronika xaric bütün əşyalar evdə qalacaq. Burada yerləşir digər yataq otağı, maşallah olsun. Otaqlar genişdir, istilənmə komi sistemi, pəncərələr hər birisi dəmir barmaqlardan mühafizə olunub. Burada yerləşir digər yataq otağı. Deyərdim ki, o sot yarımda yerləşən 140-150 minlik evlərdən həm keyfiyyətcə, həm kvadrat sahəsi cəhətdən, torpaq sahəsi cəhətdən çox uyğun qiymətə təklif olunur. 135 min statü qiymətdir. Real müştərilərdən qiymətdə təbii ki, razılaşmaq da olacaq və sonda sizə göstərirəm mətbəx sahəsini. Hazırda gördüyünüz kimi mətbəx sahəsindəyəm. Mətbəx də genişdir, rahat şəkildə stol-stulumuz hər bir şərait yerləşdirilib. Aynası yenə də həyətyanı sahəsinə baxır dəyərli izləyicilərimiz. Sənədlər hər birisi qaydasındadır. Notarial qaydasına xidmət səviyyəsində alqı-satqı olunacaq. İllərin evi oturuşmuş ev. Ən əsas da qiymət çox gözəl qiymətə təklif olunur. 135 min statlı qiymətli. Real müştərilərdən razılaşmaq da olacaq. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.